Lotus Glue öz emissarlarını Ukraynaya göndərib. Lentazın Rusiya kütləvi informasiya vasitələrinə istinadən məlumatına görə, onlar Ukraynada azərbaycanlılara məxsus restoran, kafe, ticarət mərkəzlərinin sahiblərinə Glue-nin salamlarını çatdırır və onun himayəsini təklif edirlər. Məlumata görə, Lotus Glue-nin Ukraynadakı əsas dəstəkçisi isə yerli oliqarx Vaqif Əliyev və Oleq Bakinski ləqəbli Oleq Krapivindir. Xəbərdə o da deyilir ki, Ukraynada Glue-yə müqavimət göstərəcək kriminal avtoritet qalmayıb. Tanınmış Ukraynalı qanuni oğrular Sergey Lisenko Moskvada yaşayır. Andrey Netsevski Ukraynaya qayıtmağa qorxur. Sergey Glont isə deportasiya edilib.